that. Oof, Mehdi Bala. Mehdi Bala. Mahlı sedaları altında. Can Mehdi Bağa, sevirəm sən, mən istəyirəm sən Azərbaycanın prezidenti gələsən. Ooo, mən ürəklə deyəcəm ki, səni sikən bir mən olmuşam. Baxın, baxın, onu götürə baxın. Aa, göz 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 göz. Bir de içində bir şey aram da var, ama. Of. Bak gözünle göre bak. Ah, ah Mehriban, hayır. Hayır. Hayır canım hayır. Gittin Mehriban. Bak. Ah. Ah Mehriban. Ah Mehriban abi. Ah Mehriban abi. Ucuna kifayet. Minnətdarım, sabah bu rəqsin qabağında gözləyirəm, bütün Avropaya nümayiş etdirəcəm bu rəqsi.